hazır salamələr. Hardasa 100 qanədən biraz çox təkrar eləyəcək. Başlayaq. Uğuları bura yerləşdirmişəm. Bəzən insana davamı gələcək, bəyənsək davamı gələcək. İnformatika nəyi öyrənir? Hesablama tik katının köməyi ilə informasiya proseslərini və onların çevrilməsinə öyrənir. Əm, bir dəqiqə sağ başlamaq üçün. Hə. İnformatika nəyi öyrəndi? Hesablama texnikası ilə informasiya və onun prosesini öyrəndi. İnformasiya signallar və şəklində ötürülür, kodlar şəklində saxlanılır. İndi soruşum. 3-cü nə, el, nəsil element bazası nə oldu? 3-cü nəsil element bazası inteqrallı sxemlərdir. Aldıcılıq necə olur? Verilən informasiya birlik, verilən bütün informasiya o da birlik şəklində olur. Beynəlxalq kodlaşdırma sistemi necə adlanır? ASCII sistemidir. ASCII nədir? Beynəlxalq kodlaşdırma sistemi sistem adlanır. İnformasiyanın təsvir formaları necə adlanır? Şifahi təsvir forması var, bir də yazılı təsvir forması var. ASCII-də 0-dan 255-ə qədər kodlaşdırma nə üçündür? İdarət mə kodları da 0-dan 128-ə kimi bit bit nəyi bildirir? 0 və 1-ləri bildirir. Klaviatura da Caps Lock nəyi bildirir? Böyük yazılara keçmək üçün Caps Lock. Üçüncü sualda qaldıq. Klaviatura da 9-cu faldayıq. Bir də keçək. Səs də dinləyə bilərsiniz, sizə daha daha rahat olacaq. İmtahana çox az qaldı. Ha, qəd səhifə oldu? Eee, qəd səhifənin çıxdı oldu. E, böyük yazılar, böyük hərflə yazılara keçmək üçün oldu. Baş hərflər adət belədir. Baş hərflərə keçmək üçün oldu. Aşağıda görən menyu nə üçündür? Aşağıda görən menyu hmm, klaviaturanın dilini dəyişmək üçündür. Ondanınca sual getdi. Ekranda görünən ə, məlumatları buferə köçürmək üçün hansı düymədən istifadə olunur? Print düymələr. Esc düyməsinin vəzifəsi nədir? Hər hansı bir rejimlə çıxmaqdır. Bəs, bəs e, Space e, düyməsi nədir? E, soldakı informasiyanı silməkdir. Enter düyməsinin vəzifəsi nədir? E, i̇nformasiyanı daxil etməkdir. Enter e, e, düyməsi nə oldu? Daxil etmə düyməsi oldu. Prosessor nə üçündür? Nə qruplar arasında əlaqə yaratmaq üçündür. İnformasiyanı bir də mal etmək üçündür. Fərdi kompüterin əsas qurğuları hansılardır? Sistem blokudur, klaviaturadır, bir də monitordur. Monitora manipulyasiya deyirlər, yəni belə bir şey. O, xeyr. Sistem blok, monitor, bir də klaviatura oldu. Xarici yaddaş qurğuları hansı müddətdə yadda saxlanılır? Uzun müddətli, bir də məlum olmayan bir müddətli də buna sistem blokunda yerləşən riyazi əməliyyatların nəticə vermək üçün yətdirən qurğu prosessor adlanır. Mikroprosessor da deyə bilərik. Ə informasiyanı uzun müddət yaddaşda saxlayan qurğu vintesturun ödə informasiyanı uzun müddətli yaddaşda saxlayan qurğudur. Klaviatura nə üçündür? vənləri daxil etmək üçündür. Kompüterin təməl proqramları yenə deyirəm, e, sistem bloku, hmm, klaviatura, bir də monitor oldu. E, sistem bloku, klaviatura, bir də monitor oldu. MS Pub, yox, Publisher hansı proqramlar sırasına daxildir? Çək, e, şey, masaüstü nəşriyyat proqramları. Modelləşdirmə nədir? E, i̇nformasiyanın e, modellərin yaradılması və öyrədilməsi prosesidir. Bu DES nədir? İnformasiyanı -nə emal edən qurğudur. Notebooklar hansı kompüterlərə aiddir? Eee, mini kompüterlərə aidddir. Müasir hesablamama müasir hesablamama vasitələri 4 qrupa bölünür. Kla proqramlar klaviaturadan necə bağlanılır? Alt + F4 ilə istitsiz yazım. Alt + F4. İnşallah söz verirəm ə bundan sonraki dərsimiz düymələrlə bağlı olacaq. İdarəetmə kontrol panelini, yəni ümumiyyətlə sazlanma görürük. Kontrol panelini götürəcəksiniz. Kompüterlərin quruluşunu, kompüterlərin qoşulmuş quruluşu və proqramların sazlanması. Ümumiyyətlə sazlanma, qurğuları və proqramları sazlanmasıdır. Tətbiqi proqramın təminatı nədir? İstifadəçilər lazım olan proqramdır. Belə deyək də Müəyyən sinif istifadəçilərə müəyyən riyazi məsələlərini həll etmək üçün olan proqram tətbiqi proqramdır. Avast antivirusdur. Bəli. İnformasiya nədir? Ee, i̇nformasiya ə, veriləndir, ə, məlumatdır. Ə, ə, bir də bilikdir. İnformasiya məlumatdır, bilikdir, veriləndir. Hə, belə deyək də, qaydasını deyək. Hadisələr haqqında Obyekt və hadisələrə haqqında əldə edilmiş məlumatdır, veriləndir, bilikdir. İnformasiya nə oldu? Hə, informatika inkişafının əsas tətbiqat aspektləri sintaksis, pragmatik, bir də ə, semantik adlanır. İnf i̇nsan informasiyanı ən çox necə alır? His orqanları və elmi biliklər əsasında alır. İnformasiyanın əsas xassələri: tamlıq, adekvatlıq, aktuallıq, ə aktuallıq, yararlılıq, düzgünlülük. Yəqin ki, düzgün de, doğruluqdan, yəni. Deməli, bir də təzələndək. Doğruluq, aktuallıq, obyektivlik, yararlılıq, tamlıq, bir də adekvatlıq, aktuallıq dedim də hələ də yəcəyəm. Nəysə. Dildə fikr yazım. Doğruluq burada qeyd eləyə bilərəm. Hmm. Ah, orada kalmıştım. Esas bahseler ne oldu? Doğruluk. Doğruluk. Adet vahçılık. Adet vahçılık. Tamlık. Tamlık. Hmm. Tamlık. Yazdım da. O demedim. O bektirleri. disam nə etdim amşam, onunla şuram beləsa. Onu Haqsız. Hə, nə oldu? Doğruluq, aktuallıq, adekvatlıq, tamlıq, obyektivlik, aptallığı qeyd eləmədim amma nəslər. <laughs> Əlimdə yazma. Tamam eləyəm. Həllarda çoxunuz bilirsiniz bunu. İnformasiyanın strukturu nə müəyyən eləyir? İnformasiyanın tərkib vahidlərinin Ə, qarşılıqlı əlaqəsinin informasiyasını təqib sürüsü nədir? Təqib vahidlərinin qarşılıqlı əlaqəsi. E, informasiyanın qeyd edilməsinin e, üsulları və vasitələri nədir? Səslə, e, qrəgənlə, e, qrafika ilə, mətnin bildə simvoluna, mətnin simvol, səs, qrəgən, qrafika. Kitabın səhifəsində 32 səhifədir və hər səhifəsində 64 simvol var. 320 kilobaytlı faylda 3 kitab net, kitabın neçə səhifəsini yerləşdirmək olar? Bu zaman nə edirik? 32-ni vururuq, 32-nin nə tə güvətidirik? 2^5-dir, -dü -dü, düzdürmü? 2^5-i -dü vururuq 64-ə, yəni 2^6-ya vururuq. Aha. Kim bu? Bu baytı bildirir də, düzdürmü? Bayt ay 320-ni böləcəyi 320, 320 baytımız da neçə kilobayt? Yox, tərslədirin uşaqlar. E, 320-ni böləcəyi buna. 320-ni kilobayta bayta çevirəy. 320-ni vuraq 1024-ə, yəni 2 üstü 10. Düz, deyilmi? Qura aşağıya yazırıq 2 üstü 5 vurulsa 2 üstü 6. Bu 32-1 edir. Bununla bu ixtisar gedir. 320-ni də 2-yə bölürük. Qava belə 160. Mən deyirəm ki, aydın oldu. Tərsə bölmüşdüm ayaq 160. Aha. Harda qaldıq? İnformasiyanın təsbir formaları nə hansıdır? Yazılı və şifahi formada olur informasiya. Təsbir formalarıdır bunlar. Aha, getdik davam edirik. İnformasiya hazır təsvir formaları var. Yazıb. Arif informatikadan 50 bal yığdı cümləsi neçə bayt? İtisayırıq da 1 2 3 4 5 6 7 8. Oqur. Talt fişəkini sayacaqdınız. Cavab 35 eləyir. Arif informatikadan 50 bal yığdı cümləsində neçə maşın söz var? Uşaqlar, 1 bayt yarım maşın sözdür. Elə belə 2-yə böləcəksiniz. 17 eləyəcək bu da. Qovmayın. İnformasiyanı ötürmək üçün ən minimal və va informasiya vahidi bitnədir. Çoxdu 40 bayt terabayta bərabər, nəyə bərabərdir deyir? Terabayta bərabərdir. Bit nədir? 0 və 1-lərdən ibarətdir. İnformasiyanın hansı növləri var? Analog və rəqəmli informasiya. Sonra bir bir bayt neçə simvol kodlaşdırmaq olar? 256 simvol kodlaşdırmaq olar. Müasir kompüterin arxitekturası kim tərəfindən verilib? John Neyman tərəfindən. John Neymana görə EH-in tərkibində daxil olmayan qurğu e, kommunikasiya qurğusu adlandırılır John Neymana görə. EH-in tərkibində daxil olmayan qurğu kommunikasiya adlanır. EH nədir? EH e, informasiya proseslərinin avtomatlaşdıran e, elektron qurğudur. EH nə oldu? İnformasiya proseslərini avtomatlaşdıran elektron qoruğudur. EM-lərin nəsilləri necə müəyyən edilir? Element bazası, yadda sayıcımı bir də sürəti ilə. EM-lərin nəsilləri necə müəyyən olunur? Element bazası ilə, ə, həcmi ilə, bir də sürəti ilə müəyyən olundu. Sonra IC EM-in nə olub? Lampolu element bazası. 4-cü nəsl elementlərinin element bazası ə, nə olub? Ya ə, Bölçün inteqral sxemlər. İlk fərdi kompüterin yaranma tarixi 1974-cü ildə yaranıbdı. Fərdi kompüterlərin tərkib hissələrinə əsas qurğun yenə deyirəm, sistem bloku, monitor, bir də klaviaturadır. Əksərinin bunu. Bir də manipulyator, manipulyator, bəli. Kompyuterin sistem blokunun əsas elementləri. Kompüterlərin sistem bloku. Hə. Kompüterlərin sistem blokunun əsas elementləri var. Bir də ana sistem. Ana sistem platanı üzərində kompüterin bütün komponentləri yerləşdirilməlidir. Sözləri başqadır. Kompüterin sistem blokunun əsas elementləri. Deməli, sistem ə, platası, adapterlər, diskodlar, Winchester, ə, bir də cərəyan bloku. Nə oldu? sistem sistem platası adapterlər ada lər de görə bunu yer verdik onu təofikləşməsin. Ha, sistem platası, adapterlər, cərəyan bloku, cərəyan bloku, mikrovadlar, oy vinchester. Necə yarayan blok? Hə, yazdım. Deməli, sistem plata blokunun əsas elementləri komponentlər, sistem plata platası, adapterlər, göləyən bloku, diskobotlar, bir də vinchester. Winchester. winchester. Ana sistem platasının daxilində hansı komponentlər yerləşir? Mikroprosessordur, operativ yaddaşdır, muhafizə mikrosxemləri, cipsetlərdir, magistral, yəni shin, shin nəzarətçiləri, daimi yaddaş qurğusu, bir də flash card. Gəlin bir-bir yazaq. Mikroprosessor, bunları bilirik. Bunu bilirik. Mikroprosessor. İkinci nə idi? Operativ yaddaş. Operativ yaddaş. Növbəti nə oldu? Muhafizə mikrosxemləri. Muhafizə mikrosxemləri. proqramları sonra titletlər titletlər nə? sonra magistral, magistralın başlığı nədir? indi bəli, şin məsələdə şində yada bilərəm. Şin yadım amma sonra. Şin, bir də şin mühafizələri, şin mühafizələri nəzarətçilər deyə. Chip nəzarətçilər. Ha. Hə, yəni e, nə, nə dediyim? Mikrosxemlər, operativ yaddaşlar, mühafizə e, mühafizə mikrosxemləri, chipsetlər, magistral, yəni chip, chip nəzarətçiləri. İndi daimi yaddaş qurğusu unutmuşam. Daimi yaddaş qurğusu qalmaq ki, hər hansı biri. Daimi yaddaş qurğusu, flopları demədim mən, flopsa. Baxınca tutardı. Deməli, ana sistem platasının üzərində hansı komponentlər yerləşdirilib ki? Mikroprosessor, operativ yaddaş, daimi yaddaş, mikrosxemlər, çipsetlər, magistral, yəni şin, şin nəzarətçiləri, daimi yaddaş, müəyyən mikroçipləri də unutmayın. Mikroprosessorun Əsas parametrləri hansılardır? Əmrlər toplusudur, mərtəbəlliyidir, bir də takt tezliyidir. Takt tezliyi nə ilə ölçülür? E, vahid zamanda yerinə yetirilən əməliyyatların sayı ilə ölçülür. E, takt tezliyi nədir də? Yəni vahid zamanda keçirilən əməliyyatların sayı. Takt tezliyini ənə ölçülür, meqahertzlərin vahidi meqahertzdir. Keçdirdə ən sürətli yaddaşdır. Çək e, yaddaş nə edir? Əməli yaddaşa müraciəti artırır. Xə e, so. e, so, kompüterlərin qoşulan periferik qurğunun uyğunluğunu idarə etmək üçün elektron plata hmm, kontin şəbəkə sistemi olmalıdır. Kompüterin periferik qurğularının uyğunluğunu idarə etməsi, yəni periferik qurğuları e, uyğunluğunu ş sistemində. Plotter nədir? Böyük həcmli informasiyanı çap üzərində qeyd edir, çap üzərinə çap edir. Monitor nədir? İnformasiyanı ekranda göstərən, çap ekranda təsvir edir. Ekranda təsvir edən qurğudur. Kompüter nədir? İnformasiya çevirməsinə avtomatlaşdıran elektron qurğudur. Kayıt yaddaş qrupunun informasiyanı hansı müddətə saxlayır? Yenə deyirəm, uzun müddətə, qeyri-müəyyən müddətdir. Operativ yaddaşın informasiyası hansı say sistemində təsvir olunur? Hmm. İcili say sistemindən. Verilənləri hmm. işlətdirən qurğu mənitordur. Hmm. Açık arxitektura prinsipi nədir? Kompüterə əlavə qurğuların qoşula bilməsi və bir modelin digər modelə çevrilməsi. Nə oldu? Kompyuterə əlavə qurğuların qoşula bilməsi, bir modelin digər modellə çevrilə bilməsi. Operativ yaddaşın xüsiyyəti nədir? Uzun müddət elə bil qala bilməzdən informasiyanı yadda ayəş qala bilə bilmir. O, o informasiyanı uzun müddət saxlaya bilmir. Printer nə üçündir? İnformasiyanı çap etmək üçündür. İnformasiyanı uzun müddət saxlayan qurğu ə qayta yaddaş qurğularıdır, bir də Winchester-ın özüdür. Prosessor nə üçündür? Hesab mantiq əməliyyatları aparır, bir də qurğular arasında əlaqəni idarə edəndir. Prosessor ümumiyyətlə bir kompüterin beyinidir. Winchester-ın şərti adın nədir? C-dir. Operativ yaddaş qurğusu informasiyanı hansı müddətə saxlayır? Ə, kompüterin istismarı, belə deyək də, istismar müddətinə kimi belə deyək. Sonra Kompyuterin sürətini xarakterizə edən göstərici hansıdır? Taktezliyidir. Eee, BIOS mikrosxemi enerjidan asılı olmayan ya daimi yaddaş qrupuudur. Sudur. Mikrosxemin yerləşən proqramın əsas funksiyası testlənmə də deyillər. Kompüterin yoxlayır, hər hansı bir problem yoxdursa, başlayır işləməyə. Fərdi kompüterin kompüterin funksiyaları nədir? Belənləri daxil etmək. Yazdığın proqrama əsasında onu çevirmək və nəticəni xaric etmək. Daxil eləyir, çevirir və xaric edir. Fərdi kompüterin texniki avadanlıqları hansı termini ilə ifadə olunur? Software. Hmm. Sora, fərdi kompüterin termininin, aha, fərdi kompüterin tam toplusu, ten, fərdi kompüterin qurğularının tam toplusu nə adlanır? Sistem bloku man hansında ya deyirik. Sistem bloku, monitor, klaviaturanı ayrıca bir deyirik. Mausu deyirik, bir də periferiya qurğuları deyirik. Digər də məntiq hesabının əməliyyatlarına aparadığınız qurğu sizcə nədir? Bağaqdan 10 min dəfə demişik. Mikroprosessordur. Verilənləri müvəqqəti yadda xəyəlləşməyəndirilən yaddaş, əməliyyat yaddaşıdır, operativ yaddaşdır. Verilənləri uzun müddət yadda saxlayan ıı, daimi yaddaşdır. Tap tezliyinə ilə ölçülürdü, meqahertzləm bayaq da dedim. Kompüter və telefon arasında rəqəmsə elektron siqnalını analog, analog siqnalına və ya əksinə çevirən qurğu nə adlanır? Modem adlanır. Monitor nə üçündir? İnformasiyanı elə bil ekranda göstərəndir. F1-dən F12 kimi klaviyaşlar necə adlanır? Funksiyalar düymələr, funksional klavişlər adlar. Fərdi kompüterin keyfiyyətini xarakterizə edən aşağıdakı göstərtilərdən Əsaslıca hesab olunur. Fərdi prosessorun, ümumiyyətlə fərdi kompüterin keyfiyyətini xarakterizə edən göstəricilərdən biri də ən birli, ən başda prosessorun vahid zamanda yerinə yetirdiyi əməliyyatların sayıdır. BIOS harada yerləşir? Daimi yaddaşda yerləşir. Bu grafik rejimlərdə vegan qıb bölmənin digər monitorlardan fərqləndirən əsas xüsusiyyəti onun yasaq ekran nöqtələrinin sayı ilə ölçülür. Ə, sayı da bir də ölçüsü olmalıdır. Ən çox nöqtələrin sayı bir də ölçüsü. Təsviri formalaşdırmasına görə prinsip monitorlar, yəni hə, hansıla monitorlarımız var? Maya kristaldır, plazmadır, elektron şüa torludur. Funksiyalar baxımından yaddaş qurğusunun növləri Daxili və xarici yaddaş olmaqla iki növvə bölünür. Mikroprosessorun sürətini art, iş sürətini artırmağa imkan verən yaddaş hansıdır? Keş yaddaşda ən sürətli yaddaşlardan biridir. Kompüterlə qoşulan periferik qurğuların uyğunluğunu idarə etmək üçün təyin olunmuş elektron plata hansıdır? Şindir. Hansı model Pentiumdur? Intel 80586 eləyadır. Intel tak tez 656. Printerlə üçündür informasiyanı çap etmək üçün. Prosessor hansı göstəricilərlə xarakterizə olunur? Yenə deyirəm, tak tezliklə, mərtəbəlliyinə, belə tipi ilə. Mikroprosessorun xarici qurğusu ilə informasiyanın mübadiləsini həyata keçirən yuva hmm, portlar adlanır. Printerin çap etmə sürəti, ölçünü hmm, Bir düymə düşü tipi, dipidir, belə deyək. Belə. Dipi adı da bir, bir düymə düşən e, nöqtələrin sayıdır. Skanerin funksiyası nədir? İnformasiyanın surətini çıxarıb kompüterə daxil etməkdir. Skanerin funksiyası nədir? İnformasiyanın surətini çıxarıb kompüterə daxil etməkdir. Kompyuterin işləməsinə başlamazdan əvvəl test proqramı harada yerləşir? ROM-da yerləşir, BIOS-dur. İnfo operativ yaddaş qrupunun informasiyasını hansı müddətə və saxlayır? Kompüterin istismar müddətinə kimi. 3.5 düymlü disklərin həcmi nə qədərdir? 1.44 MB-dır. Davamı gələcək. 104 dənə sualın təkrarlı üçün end tik